Salam əziz dostlar, növbəti dərsimizə xoş gördük sizi. Yəqin ki, əvvəlki dərslərdə tətbiq etdiyimiz praktikaların hər birini siz də evdə özünüz təkrarlayırsınız. Bugün artıq 3 alətlə tanış olacaq. Maska text box, picture box və date time picker'la tanış olacaq. Gəlin, siz də istəyirsiniz yeni bir file, new project. Yəni sizin üçün mən yeni bir proyekt yaradıram ki, hər bir şey sıfırdan yenidən quraq. Deməli, demişdik ki, ölçüsünü eyni ana dəyişmək üçün cəmin debaqdan çıxıb, xüsusiyyətlərini açıq. Dedik, formun birbaşa ölçülərini falan təyin edəcək, üzərinə nə əlavə edirik? Edək, birbaşa hər biri təyin olunacaq. Gəlin, əvvəldən təyin edək, ölçüsünü qoyaq 14, bu dəfə Korbel'dan istifadə edək. Korbel. Ölçünü qoyuruq. 14, regular, ok. İstəsəniz, arxa rəngini də dəyişə bilərik. Çox tünd oldu məncə. Gri'dan istifadə edək. Belə. Hə. Birinci başlayırıq. Nəydən? Başlayırıq. Deməli. Maskıddan. Gəlin bir Maskıd text box əlavə edək. Çox maraqlı həqiqətən alətdir. Özünüzə görəcəksiniz. Maskıd text box nə məna verir? Maskalanmış text qutusu. Yəni, mənası belədir. Həqiqətən çox maraqlıdır. Və real həyatda gördüyünüz, əsasən saytlarda, proqramlarda gördüyünüz həmin o hissələr var ki, görəcəksiniz. Onlar, bax, bunlardan hazırlanır. Maskıd text box, maskalanmış text qutusu, mətn qutusu. Yenə klik edirik bu play ikonuna. Burada maska text box task yazılıb. Yəni maskalanmış text qutusunun yeni ətirdiyi özəlliklər. Set maska klik etdikdə belə bir pəncərə açılır. Belə bir pəncərə açılır və biz buradan nələrdən istifadə edə bilər. Məsəl üçün, fon number, telefon nömrəsi. Əgər telefon nömrəsi daxil etmək istəyirsə, fon nömrədən istifadə edib OK basırıq. Və belə bir pəncərə gəlir. Gəlin bir label əlavə edək, etiket. Məsəl üçün, buraya yazaq telefon nömrəsi. Telefon o. 2 nöqtəmizdə qoyaq. Bu olsun telefon nömrəsi. Deməli. Məsəl üçün görmüsünüz yəqin burada alan kodu əlavə edirlər falan. İndi proqramımızı işlədək. Proqramımız işlədi. Buraya yazılar. Üstə gəl. Deməli, deyək. Elə ikinci də bunun üzərindən gətirəm. Bunu kopyalayıram, biraz yuxarı edirəm. Birini əlavə edirəm. Yapışdırdım, bunu da gətirək bura. İkinci olsun, məsəl üçün, şəxsiyyət vəsqəsi seriya nömrəsi. Telefon nömrəni dəyişək yazaq. Seriya no. Yəni seriya nömrəsi. Gəlirəm burada yenə play işarəsinin üzərinə basıram, set mask edirəm. Burada numerik var, numerik. Yəni bunu, məsəl üçün, artıra bilərsiniz. Bizdə şəxsiyyət vəsqəsinin seriya nömrəsi nə qədər olur, deyək. 8 dənə olur. Məsəl üçün, burada hal-hazırda 5 dənə var. Bizdə 3 dənə 0 əlavə edirik. Yəni, nə deməkdir bu? Bizdə 8 dənə verilən daxil edə bilərik. Oldu 8 xarakterli. Yenə kopyalayaq. Daha sonra yenidən bura klik edirəm, set mask edirəm. Məsəl üçün, burada nə var? Phone number no year ya kod. Bu nədir? Ərazi kodu istəmədən telefon nömrəsi daxil etmək. Məsəl üçün, bizdə ev telefonlarının qarşısında 012 yazılır. 012 yazılmasının bir başı olsun 477, məsəl üçün, neçəsə. Aydın da onu əlavə etmək üçün bunu istifadə edirəm. Sonra short date var, qısa tarix əlavə etmək. Məsəl üçün, 2018, 3-cü ayın neçəsə. Onu buradan əlavə edirik. Gəlin əlavə edək bir dənə. Və bunu da adını qoyaq. Deməli, labelimizi dəyişək, qoyaq. Biz burada elə birincini dəyişməmişdik. Birincini dəyişək, qoyaq. Serenoyu dəyişmişik. Yine bunu dəyişək. Bu da olsun nə? Olsun tarix. Bu da oldu tarix. Bunları hətta
sol tərəfi düzəldirə bilərik. Əla. Yenidən birini əlavə edək. Burada isə biz nə edəyik? Burada isə yenidən bura klik edirəm, set mask edirəm. Burada daha sonra nə var? Social security, security number var. Sosial təhlükəsizlik nömrəsi. Daha sonra time Europa military var. Avropa və əskəri saat müddəti. Time US var. Amerika saatına uyğun. Zip kod nədir? Post kodudur ki, onu da əlavə etmək olur. Biz saat əlavə edəcəyik. Saatımızı əlavə edək. Və buna da yazaq tarixin yerinə saat. İki nöqtəmizdə qoyaq. Əla. İndi bir dənə button əlavə edirəm. Yəni button əlavə edirəm ki, mən bu düyməyə button-a klik etdikdə bunları əlavə etsin. Yaxşı, bunları əlavə edirsə mən bunları haradasa görməliyəm. Hara əlavə etsin? Bir dənə list box-a. Və beləliklə biz keçən dərsimizdən olan mövzunda alətlərə təkrar edirik. Yəni burada mənim o daxil etdiyim bütün mətnlər görsənsin. İndi isə kodumuzu yazmağa başlayaq. Və verilənlərimiz biraz çox olacaq deyə bunu belə aşağı getirək və bunu belə uzadaq. Əla. Button üzərinə klik edirik. Keçən dərsimizdən list box-a hər hansı veriləni daxil etmək bilirdik. Yazırıq list box 1 .items .add metodu deyən edirdik. Mötərcəsini yazırdıq. Biz hardan əlavə edəcəyik onu? Maskıddan. Maskıd textbox.txt, yəni onun veriləni mətin. Üstə gəl. Dırnaq içərisində ara boşluq, yəni ara boşluq qoysun mətnin arasında. Yenə üstə gəl. Maskıd textbox2.txt. Üstə gəl. Dırnaq içərisində ara boşluq. Yenidən üstə gəl. Maskıd textbox3.txt. .txt üstə gəl. Dırnaq içərisində ara boşluq üstə gəl. Maskı textbox 4.txt və sonda da nöqtəli virgülümüz. Burada problem ola bilər. Bunu buradan əlavə edək. Əla. Görək hər hansı problemimiz var. Əgər hər hansı kodda problem olarsa altından qırmızı dalğalı xətt əmələ gələcək. Və bütün hər birini əlavə etdik. İndi isə proqramımızı işlədə bilərik. Yenidən deyirəm, nə etdik biz? List box-u əlavə etdik. Masked text box içərisində olan mətni üstünə gəlirəm. Hər hansı bir ara boşluq olsun, çünki mətnlər orada birləşəcək. Bu dırnaq içərisində boşluq buraxsaq, ara boşluq qoyacaq. Elə ki, probeli basır. Yəni lorid ilə desək, space bar. Daha sonra masked text box 2 burdakılar daxil etsin. Masked text box 3 bu, masked text box 4 də ki bu. Gəlin F5-i basaq proqramımızı işlədək. Artıq proqramımız işləyir. Bir telefona məsəl daxil edək. Məsəl üçün deməli 994 55 neçəsə belə bir rəqəmdir. Bir senin məsəl daxil edək. Deyək ki, bizim şəxsiyyət vəsəlində tarix əlavə edək. 03 13 2013 yox 13.03 2018 bugünkü tarix olsun görürsən sizdə tarix nə vaxtı olsun 01.16 bu 24 saatlıqdan işləyir indi biz button-a klik edirik elə button bir qaldıqda ev yoxdur button 1-ə klik edirik həmin verilənləri yan yana düzdür bax bunlar buna xidmət edir. Nəyir? Verilənlər list box-a əlavə etdi. Yəni, siz tək olaraq bu rəqəmləri daxil etməli deyilsiniz, mətnləri daxil edə bilərsiniz, bunu combo box-a da əlavə edə bilərsiniz, telefon nömrəsi, şəxsiyyət vəsiqəsi, seri nömrəsi, tarix və saat. İndi isə, deməli, biz keçirik ikinci alətimizə picture box, şəkil qutusu. Picture box-ı gətirib əlavə edirəm. Burada ölçüsünü təyin edirəm. Ölçüsünə boyda olsun. Burada da bir play işarəsində oxşar belə bir hissə var. Əgər mən burada dock in parent container eləsəm, container, nə olacaq? Şəkili bütün form boyda böyüdəcək. Əgər belə istəmirəm, kiçik istəyirəmsə, undock edirəm, geri qayıdır. Undock.
Bu şəklin ölçüsü də ən yaxşısı stretch image qoyun ki, şəkili elə bu kvadrat içərisində neynəsin, yerləşdirsin. Choose image nədir? Şəkili seçmək. Project source file. Əgər bu seçilirsə, ola bilər hər hansı proyektinizin proqramı içərisində bir şəkil var. Onu gətirir bura. Yox, Camtin içərisindən şəkil əlavə etmək istəyirəmsə, local source edib importa klik edirəm. Gəlin bir şəkil əlavə edək. Import edək. Məsəl üçün desktopdan. Elə bunu əlavə edək. Məsəl üçün iterbrain sözünü əlavə edək. Tam yerləşməyəcək təbii ki, ona görə də başqa bir şəkil bunu seçək. OK basaq. Gördüyünüz kimi nədir? Həmin o şəkili bura yerləşdirdi. Yəni siz bu proqramda nə qədər işlədirsiniz? İşlədim bu şəkil hər dəfə burada qalacaq. Ölçüsünə belə böyütüb balcaşdıra bilərsiniz. Deməli iterbrain sözündə yerləşdirməlidir. Gördüyünüz kimi iterbrain sözündə bura yerləşdirdi. Yəqin aydındır. Yəni nə üçündür? Bu sadəcə şəkil əlavə etmək üçündür. Gəlin proqramımızı işlədək. Və gördüyünüz kimi həmin proqramımızda bu şəkil burada görsəndir. İndi keçirik növbəti alətimizə. Date Time Picker. Görürsünüz, burada Date Time Picker var. Gəlin bu şəkili biraz keçirdək. Date Time Picker-ı əlavə edək. Belə bir hissədən belə bir gəlir tarix zaman göstərir. Bu nə üçündür? Mətni seçmək üçün. Bir düymədə button əlavə edək. Button əlavə edəcəyik. İndi deyirəm. Məsələn, button-ımızın adını qoyaq. Əlavə et. Əlavə et. Mən nə eləmək istəyirəm? İstəyirəm ki, bu burada olan tarixi list box-a əlavə etsin. Button-a klik edirəm. List box-a mətn əlavə etməyi bilirdik. List box 1.items.add mötərizə içərisində date time picker 1 içərisində olan mətni, yəni text. Yəni bütün mətnləri əlavə etmək üçün nöqtə text-in istifadə edirik. Nöqtə virgül qoyuram. Proqramı işlədirəm. Belə bir pəncərə gəlir. Bunun qarşısında belə bir sucaq var. Buradan tarix əlavə edirəm. Görürsünüz, yəni bunu bütün proqramlarda görmüşsünüz. Məsəl üçün, deyək ki, olsun mayın 25-i. 2018-ci il mayın 25-ini əlavə etmək istəyirəm. Əlavə etə klik etdim. Friday, yəni 5-ci mayın 25-i 2018-i mənə bura əlavə etdi. Deməli, Mask Text Box, daha sonra Picture Box və Date Time Picker-da öyrəndik. Gəlin belə bir şey deyək. Görək ki, biz nələr öyrənmişik bugünə kimi. Bir dənə mətn qutusu əlavə edirəm və bura öyrəndiyimiz alətdən adlarını qeyd edirəm. Biraz fontumuzu böyüdək. Olsun 20. Deməli, birinci gəlin mesaj qutusunu, daha sonra text box, daha sonra list box ola bilər qarışıq yazım, daha sonra label, sonra combo box, daha sonra masked text box, picture box və daha sonra date time picker. Ən əsas alətimiz qalıb. Təbii ki, bizim dostumuz olan alət hansı? Bütün əməliyyatları yenətirəm. Button. Baxın, 1, 2, 3, 4, 5, 6, 7, 8, artıq 9 alət öyrənmişik biz 5 dərsə. Biz bu alətlərlə mükəmməl proqramlar qura bilərik. Ona görə səbirlə digər alətlərlə tanış olacaq və çalışın bir proqramı mükəmməl şəkildə öyrənin. Yəni mükəmməl şəkildə möhtəşəm bir proqram hazırlamaq üçün, xəyalınızda olan proqramı hazırlamaq üçün yüzlərlə proqramlaşdırma dili bilməyə ehtiyac yoxdur. Yəni bir proqramlaşdırma dili ilə də hər bir şey etmək olar. Nəyə görə? Çünki
C# hər bir şey var. Sadəcə olaraq yenilmək lazımdır. Bu proqramlaşma dilini mükəmməl şəkildə öyrənmək lazımdır. Bizim Bruce'nin bir sözü var. Deyir, mən 1000 hərəkət bilən idmançıdan yox, bir hərəkəti 1000 dəfə öyrənən idmançıdan qorxuram. Yəni çalışın bir operatoru 1000 dəfə təkrarlayın. Düz 1000 dəfə təkrarlamayasınız təbii ki, sadəcə olaraq praktikada çox istifadə edin. Sizə də axırda bir tapşırıq verim. Tapşırıq nə olsun? Adı, soyadı text boxuna daxil edin. Daha sonra şəxsiyyət vəsiqəsinin seriya nömrəsini və ya telefon nömrəsini maskı text boxuna əlavə edin. Yaşadığınız rayonu combo boxuna əlavə edin. Doğum tarixinizdəki date time picker-ını əlavə edin. Hara əlavə edin? List boxun içərisinə. Ancaq bir button düyməsi ilə. Yəni kodu elə yazın ki, bir button düyməsinə klik etdikdə ad soyadınız text boxda, telefon nömrəniz, şəxsiyyət vəsiqəsinin seriya nömrəsi masked text boxda, daha sonra yaşadığınız rayon combo boxdan, əlavə yaşınız isə hardan əlavə olsun, date time picker-dan list boxa bir düymə vasitəsilə, bir button vasitəsilə əlavə olsun. Bu günlük bu qədər, gəlin dərsdə görüşəndək.